Her vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Bugün ben size 5 tane ev təqdim edirəm. Yerleşmə yeri Abşeron rayonu Məhəmmədliyin girişində Məhəmmədliyə gedən yolun üstündə. Yola yaxın. 3 otaq və 4 otaqlar bizdə satışdadır. Onlardan birini sizə təqdim edim. Keçir evin həyətini. 1,9 sot torpaq sahəsində dikilmişdir. 3 otaqdan ibarətdir, balkonludur. Qiyməti 70 mindir. Real alıcıma indirim olunacaqdır. Həyat tamir daşla döşənib, arxa hissəsinə fırlanmaq mümkündür. Bir mərtəbədən ibarətdir. 7 daş kürsüdə tikilib. Sənəti kubçadır. Nəqs satılır. Keçirik evin içərisine. Koridor 3 otaqdan ibarətdir. Sağda belə bir mətbəxtdir. Keçirik solda belə bir evin zalıdır bu cür. 100 kvadrat metrdən ibarətdir. Sanitar qoşağı evin içərisində yerləşir. Sağda belə bir yataq otağıdır. Tərcili satılır, qoşa daşın tikilib, istilik sistemi kombidir. Evin mətbəxidir bu cür. Real acıma indirim var. Sənət kubça. Qiymət 70 min manat. Kombi yeridir burada. Tərcili satılır.